Kanala abone olmağı və bildirişlər açmağı unutma. Oba! Toxmuşsan olasan. Eholu gəlir. Oyunda ha. Mikrofon var deməli gözdə. Topuş sensen elə. Ne bilirəm. Ne olar sen ol da bu. Oyun daxilidir. Aa, topuş sensen xeyyar. Ay belə gözdə. Alo alo. Aaaa dondu kompüter! Diyam, portalın biri sende olacak, biri mende elə mi? Diyorsun. Normal portal götürməliyik. Bırak portal silahını götürməliyik ama necə götürməliyik o sual altında. O necə götürək? Ha, vse, F'i basılı saxla. Nöqtə qoy divarda. Nə? Ha, indi keş görüm. Portalı qoymuşam, çıx görüm burdan. Gəl, gir divara. Girdə divara. Ala, yox, ora yox. Vse, mən götürdüm portalı. Nətər, bləd? Ala, sən istədiyin oyunda da portal, başın çıxmır portaldan. 2 dənə portal qoymalısın. 2 dənə portal, ha, birini bura qoydum, ikincini də bura qoyuq. Su yox. Bax. Alınmır axı ora portal qoymağa, ağ yerlərdə qoyulur portal. Ala, portal oynamamsan? Yox da iş sonrası da oynamaq istəyirdim birinci dəfə. Ha, deməli bax, mavi portal var. Amma aşağıda və sağda solda var idi. Sağdakı soldakı yığılır. Göydəkini vur, göydəkini vur, göydəkini. Bax, göydə var yer, görsən. Göydə, brat, göydə. Bax, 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 orada. Bax, qoydum göz. İndi gir o portala. Всё. А, в общем, Алла, мен эле билем сен ойномсан, билирсен, мен ойномушам просто. Бах. Ак жерге портал коя билирсен. Сол дүйме бар, сак дүйме бар. Сол дүйме бир портал ачыр, сак дүйме икинчи портал ачыр. Окей. Сен янына кесим, инди неим? Bax, portalın birini bura yuxarı qoy. Birini də aşağı qoy. Gir indi aşağıdan, çıx yuxarıdan. Məntiq işlət, Burad, məntiq işlət. Burad birinci hədə boyun demiş, başım çıxmı. Gir, qapı açıram sağa, gir. Öpürəm. Mən də saatim var ya. Hə, Burad. Ya, bax, buna vur da, Burad. Bura vur da bir dənə. Bildiyim, elə onu elmək istəyirdim. Oy, səhv. Vurdun mu? İndi birini bura bax, vur. Ala, yox, ala! Nə baş veriyor? İndi cəhət, indi aç. Ala, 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 bax. Ay, bilə, yıxıldım gözdə. Hə, davay. Bu, aynada keçəmirəm ki, hə. İndi sal ikinci tərəfdə bura. Ay, öpürəm. Ah, kubik. Ha, vəsə, getdi. Birbirimizə kömək edirik deməli.
Bu arada alt yazdığını Türkçə eləmiş, hə? Brat, sənlə bizi niyə yan yana qoymurlar qalaq? Bizi ayırmaq istəyirlər, öpürəm. Xiyar! Ha. Gör, hara düşdü Kubik? Tut da, vaxtında tutmalısan. Aaa! Ver yenə, ver yenə. Mənə verməlisən Kubik'i, aynadan. Dur. Öpürəm. Gəl bura, indi gəl özünü buradan götür. Gəl. Ay, team sağ ol. Job, team job, görsən, teamwork. Team job, ay sağ ol. Davay, teamwork. Nə istəyir burada? Sən tərəfə keçmək istəyirəm. Xoxuysan, mən tərəfə keçəməz. Nəyə məli? Bilmirəm. A, bildim. Hala sağa yol açdım, gözlə. Ged o tərəfə. Amma sən xiyar mısın? Dayan, niyə? Amma gə bura, mən burada durmalıyım. Get görüm. Portalı qoydun ki üstündə. Ay, şimala desin. Nə kəniyyətdə? Hə, fəsu, otduq. Konfitik, konfitik. Yee, qovuşduq. Qovuşduq, brad. Tema, deyə bunlar, gəl. Bunlar kök payını göstərdilər, laf yaxşı olardı. Ayrə bildim, orta barmaq göstərəcək. 5 vur, gəl 5 buraq. Oba, qəşşəy, xoşuma gəlməyə başladı oyun. Gəl bir də. Bir dəqiqə, birimiz basında olur, yoxsa ikimiz də basmalıyıq? Ha, bot, indi mənə. Ha, olur. Zordur ki, getdik. Amma ki, naburot, mən aranjı vəyəm, sən görsən. Yoxla da, yoxla, gör belə düşdü. Mən qalı qoysan, gəs bu yüzə. Ala söktülər, ala, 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 niyə? Niyə söktülər bizi? Deyir, Mug is your partner in science. Elmi partnerumsan, Murat. Dax, bu nədir? 800... Mən səndən daha addım eləmişəm, ha ha. Murat, şeydir, sucubamızdır, gəl. Yaxşı da, Murat, heç nə sökülək. Elə bu, vəsio, təsəzən deyir, oyun qutardı, gedin o. Hüçməm, iki dəfə niyə söktülər bizi? Orası mən də tutmadım. Ana! Amma klazer ağzıma döşədi. Döşəməyəcək, qaç. Qaç, brat. Keç, brat, qaça-qaça, bacarazsan. Yol açdım sənə. 3 Göz, bir. Aha, keçdin, bled, xiyar. Ala, düz qaç da, sakin. Ha, nə düz qaç, xiyarsan. Bax. Davay, 3, 2, 1, qaç. Qaç, qaç, bled, qaç. Alınmadı, yaxşı. Gözlə, onda mən burada nəsə eləməliyim. Kubik ver, görüm. O, partladı biri. Yolunu açdım, brad, davay. Aaa, xiyar, məni yandırma, aaa! Tötüm yandı, aaa! Kəbra! Nəysə, brad, bəst. Açdı, brandı. Hə, hə, düz. Hə, düzdür, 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 pardon, pardon. Get. Lazerdi yıxışdıra bilirsən, qəşə olardı, amma. Aaa, göz, ay, səni, ay, səni, Brat, indi mən də səndə məzələnəcəm, eh? Ayda, orası da var, ya düzdür, gəl. Geç, yaxşı, gəl. Bir xop, bir xop, kömələmədi.
Bütün dəfə elə mənim marağı yoxdur da gəl. Ay bilə, burda... Makubik lazımdır, makubik ver. Hala düz deyə. Maraqlıdır. Aaa, indi mənim sıramdı amıq. Ay bilə, işə düşdüm da. Davay, uçdu, kubik gəldi. Ana. Bıy. Ala, portal qoymalısan səndə. Portal qoy ki, orada işləyik. Bir dələ, yox, portalı yox. Portal, Burad, portal. Bir dələ də möhkəm vurub yaxınıma. Ay, boy. Birinci fəntər atmışdın, elə də at. Bləb! Ərimdən keçdim. Davay. Ay, krivoy atırsan. Ay, krivoy atma da, mən tərəfə at. Alam, məndən asıl deyə, mən atmıram. Amma çumosan sən prost, çumo. Alam, portal vur da, sarı portal vur, biri oradan deşikdən atsa... Ay, bilə. Deşik açsın. Ağın altında suyu görmədim. Ula. Qoydum portal. İkinci portalı da qoy da arasa. Üstüm məni yolladı. Həf, söyədə, vay, vay, vay. İkinci portalı da qoy da, dalba yox. Allah, hara qoyum, yox da qoyum. Harasa qoy, yolun o bir tərəfində, gəl bu tərəfdə var. Qayıt da, qayıt bu tərəfdə var. Ay da, nə babat yeriyirsən. Allah, elə yeriyirsən, elə bir babasil olmursan. Olmur, rəhbət, smoş, ay, o da olursa. Gözdə. Gəlir. Uyyy, oy bələ. Davay aç. Gözdə. Davay, keç. Teamwork. Hala bu oyun bizə bir-birimizdən oynamağı öyrədir. Aaaa! Uuh, qas qas. Yaxşı qutardın ha. Tak, indi maraqlı söhbət. Ah. Keç damıq. Əsas məsələ necə, brad? Oy bilə. Vax! Ala, açmalısan orada nə isə. Elə eləyə bilmərik ki, sən mənim yanıma gələsən. Çatdı! Brad, çatdı! Kubiki götürəsən, bayaq mən nətər kubiklə öldürdüm onları, sən də elə eləyəsən. Davay, tut kubiki. Götür kubiki. Gəlmədi. Kubiki götür arxanda, Allah yanında, arxana bax, Allah dalba yop, hə. Gəl, get kubiki gətir. Apar ora. İndi dur orada. Dur oralarda, indi bax. İndi davay, lazer, kubiklə öldür şua ilə onları. Amma şişədə A keçir. Allah! Ölün, hə, Team job, blow job. Davay. Deyirəm də, brad, sənlik olan sizə var da orada. Yarım saatdir birinci İspitaniyanı keçəmirik. Gəl, sonra ikinci İspitaniya. Babu tabi əbi xoşuma gələcək, 100%. At, kubik sən atasın indi deyəsən. Anı kubik, xiyar. Kubik görsən burada. Demək ki, kubik istəyir təzdən. Bin də yerdə, ay, soat. Gözlədə bilənə. Ay, sağ ol. Of, indi mən bunu ağarım. Dedim ki, belə bir şeydir, axıra kimi burası başa düşməmişdim, okey. Mən ağarım indi bu şarika, yaxşı. Amma ki, elə keş, qorxma, oradan hoppa. Ay, yox, sən də elə deyək. Şarika ağarım indi mən, maraqlısı od. Aa, şarika ma verməlisən. Bəs, şarika sən ma verdin, mən saniyə verim ki. Ala, vsio, bildim. Gəl, keçdim, gəl. Nətər keçdin, hə? Nənə keçdin sən canım? Və bu şarikin nə mənası var? Amak.
Ha, bir tane götür, götür. Bir portalı yukarıda at bu zibilde. Ha, ne oldu? Ne oldu? Ha, orayı mı? Ha, bak işte orada Joy zibil var. Onu görmedim. Joy koy sana bir tane de şarit. Şu o tattı. Sago bir tane de şarit tutuyum. Ama Pastiş to genius. At şarkı tezden. Neyse bir pok karıştırmalıyık burada. He? Ala yok, ala yok. Tezden çağır, tezden çağır. Bu nedir bak? Viii. Get tut, get tut, get karşı taraftan tut. Ben tutmalıyım. Portal koşmalıyım. Aa, amık süratlendi bu. Amık bir sen yeter. Gir burada portal vur. Ben sadeyinde ket o bir tarafa. Gözde ala gözde. Ay sen. Ben diyeceğim portaldan ketsin koş. Ay bile hadi. Dalbayo. Ama niye ki? Davay davay ket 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 ses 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 ses. Birini yanına birini o bir tarafa. Ala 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 sef eladın ala o bes. Aa bu tayla düşür bile ya. Ben de ne yapayım o birine düşür. Hay Allah, tema sen ya. Davay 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 davay. Al ay sol geçe. Hazırlaş. Oba. İndi gözde, indi gözde, indi gözde. İndi ele eleme. Mən yox, yox, mən sabr verməliyəm indi buna. Onu sən mənə verməlisən, sən necəsən? Bla. Əyləncəli oyundu öz aramızdı. Tak, əsas məsələ onu mənə nə qədər qaytarasan. Bunu necə eləyək? Amma tam buradan sonra mən heç nə mən yox oldum. Yo yo gözlə. Gözlə, gözlə. Topu qoy yerə, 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 yerə. Yerə qoy. Hala yerə qoy. Portal qarşı tərəfə aç portalı. Bilmirəm nə deyəsən. Bunu deyəsən. Tutaq. Top yox oldu ha. Top sürüşə sürüşə arxaya getdi yox oldu. Ay. Yaxşı yenə eləyək. Aa orada portal yoxdur, eləmi? Arxada portal yoxdur, eləmi? Yoxdur, eləmi? Ayda ha. Gözdə burad, gözdə. Top gəlir, top gəlir və topu tutdu. Heç ehtiyac yoxdur, brat, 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 ehtiyac yoxdur. Tutdum. Sarı portalı o birsinə qoy. Mən ağarıram mən səni. Yo, yo, at, topu tulla. Topu tulla zibiliyə. Ərit topu. Portalı sarı tayını, qırmızı qoy yerində dursun, sarını o birsinə qoy. A, birini bura qoy, birini ora. Bildim, bildim. At. Aliyatima. A get. Aha. O birisi tərəfə keçən kimi onu eləməlisən. Bildim də çox. Davay, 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 davay. Davay. Sən də o biri tərəfi keç, tez, tez, sürətli. Voleybol. Gördün, brat. Tema de. Açdın, indi mən, indi mənim keçməyə bax. Sən indi nə tərəf keçəcəm buradan ora. Amıq. Adam kimi keç də, vəsə. Sən tərəf Prince Persia kimi. Abeliyaa! Hardisti. Hardisti dur. Hardisti eləmə, brad. Gəl çak. Gəl bura, gəl bura. Gəl çak 5'dik. Hoba! Əlim qırıldı abi. Gəl getdik. Eşitdim. Nə dedi? Deyirim, сейчас вы думаете о чём-то глупом. Aa, bu GLaDOS'un вообще temadır, GLaDOS. Yenə lütfləndirirlər bizi. Allah, iki dənə challenge keçmişəyə bəxtim. Hahaha, beynimin çəkisi ağırlar. Allah, ikinci challenge də hələ. Neçə dənə challenge? Allah, bir dənə challenge yarım saatı keçirik. O bilə s***** Ha, gözdə nə var burada? Bu nədir? Buna varır. Birinci test eləmək lazımdır. Buna varır. Oha! Oha! Gravitation! Oha!
Aa bak, ooo çak 5'lik vur. Q'nu bastı sakla vabşe. Ama Q'nu bas. Mənası yoxdur eşinəyin gözdə. Ama gözdə soğuklar. Last elik. Bu oyunu düzeldin nərəs, yəni öpürəm də burası. Burad sən nəsə eləməliydin bacarmadın. Get bayaq mən elədiyim elə, get kubiki tut. Düz tut kubiki. Portal aç koşda, portal aç. Birini burada, birini de burada. Burada, burada. Hala öldürdün məni. Hara? Orada. Ay sağ ol, indi gözlə. Yo yo gözdə. Gözdə. Tut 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 teşin eləmə. Tut öyrənmək lazımdır, nə qarmaq lazımdır burada. Nə istəyir bizdən oyun. Bir də yoxla gör. Çək görüm kubiki. Bir dəqiqə. Kubiki çək dənə. Plazmanı qıra bilərəm. Vso, qaqan həll elədi. Vso. Məntiq. Bax indi. Gəl bura, tez gəl bura, tez gəl bura, tez gəl bura, tez gəl bura. Tez gəl. Hocam keçdi. Gəl bura. Çıx bura yuxarı, çıx bura yuxarı, çıx, çıx, çıx. Belə. Tez gəlməli. Bilsən mən baş bəri başını desəydin tez bazar gələr. Ay, gözdə. Əs. Oş, amıq sözlükdə sonra eləyəm. Sarını dəyiş, yox, yox, sarını dəyiş, sarını dəyiş, sarını yenə dəyiş. Qaçdıq, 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 qaçdıq. Gəl, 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 gəl. Qaqan sözdü. Amıq, gəl, 5 vur, ə. Şart. Poxa yaramadı, ayrı qoymuşam deyəsən. Ay bləh. Bayağı əri qoymuşdun yuxarıdakını. Gəl. Şo. Aaaa. Sen vaxtıdır xiyar. Gəl, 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 az qalıb, az qalıb, az qalıb, az qalıb. Bəliyyəm. Ay, tema deyəm. Təzdən göndər. Amıq, nə, animasiya vaxtı. Amıq, alışmışam ki, günü basında Counter Strike'da bıçaq götür. Ə, bıçaqla gəzərsən, eləmə burda? Tez qaçacam. Qaç, qap, cım, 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 cım. Bıstır smena, bıstır smena. Vsyo! Vsyo, bля! Эй, 5 vurmaz. Gəl, haradasan. Şart! Save nətər eləyik. Burdan eləyirik, sonra deyəsən F5-dir, bir dənə baxım. Fuck this game, amıq. Bля, çətindir.